Rəvayət edilir ki, Qadı Şüreyh rahimehullah demişdir. Mənim başıma müsibət gəldikdə, buna görə mən 4 kərə Allaha həmd edirəm. Həmd edirəm ki, başıma bundan daha böyük müsibət gəlmədi. Həmd edirəm ki, Allah mənə bu müsibətə səbr etməyi nəsib etdi. Həmd edirəm ki, bu müsibət gəldikdə Allah məni İnna lillahi və inna ileyhi raciun deməyə müvəffəq etdi. Və bir də həmd edirəm ki, bu müsibəti mənim dinimə yox, dünyama aid etdi.